Allah yolumu sallabada. Yolumu sallabada. Zakir kardeş, vəziyyəti çətindir. Cəllabadın uzun təpə. Cəllabadın uzun təpə kəndində yaşayır ailəsinin bir yerdə. İki uşaqdır. İki uşağı var. Uşaqlar deyir köməkliyə edir mənim üçün. Deyir kənd cəmaatı bizə deyir kömək edir, amma mənə çağırdılar ki, gəl qardaşa bir bazarlıq gətir, bir vəziyyət yoxla. Bir də qardaşın bir də evinə, eşiyinə baxaq. Bir ailəsini ziyarət eləyək. Dələ bizim qardaşımız. Allah sənin ölənlər rəhmət etsin. Kardeş hoş gördük sizi. Sağ ol Allah şükür. Buyurun. Matı. Ay Matı. Ya bura çağırırlar. Qəndi, çayı, düyüsü, toyuğu, hər bir şey var. Ən azından bir həftə yani yaxşı yaşaya, tox yaşayasın. Allah köməyin. Balacalar sənin uşaqlarındır. Gəl əminin yanına. Gəl əminin yanına. Allah saxlasın. Allah köməyin olsun. Nədərsən? Yaxşı. Adın nədir? Şəlalə. Şəlalə. Allah saxlasın. Sənin adın nədir? Sən gəl. Zeynəb. Gəl görüşəm ilə. Gəl bura. O tanıdığı da balacadır. Axşamız deyir, Allah saxlasın. Allah köməyin olsun. Deməli, qardaşım, gəl. Bələ, bulardır. Burada yaşayırsan. Burada yaşayıram. Bir də balaca yer torpağıdır. Vəziyyəti görürsünüz də, vəziyyəti yox. Mənim əziz qardaşım, gəl. Sənin bank kartın var. Bank kartı, bilmirəm, elə bir dənə soruşum mənə. Bir dənə gəl ev şəraitini çək. Bir dənə otaqdır elə? Bir dənə otaqdır. Allah sizə kömək olsun mənim əzizim. Allah sizə kömək olsun. Uca Allah özü sizə kömək olsun. Uşaqlar da buradadır. Ay ağlama. Başlıyorum. Allah can sağ olsun. Narahat olma. Qardaşın kartı yoxdur. Kartı qoyuram. 100-100 nəyə çatır göndərin. Ən azından gətirək bir aylıq, ay yarımlıq. Ərzaqlarım verək. Qaz çəkiblər evə. Qaz yox, qaz istəmir elə. Odunla qalan, bu da hasarı ver. Nə, odunla qalan. Hasarı ver gənə. Allah saxlasın. Deməli, mənim əziz izləyicilərim, qardaşın vəziyyəti çətindir. Bu qardaşa kart açdırmaq inşallah açdırarıq, problem yoxdur. Amma hələ ki kartı qoyuram, həmin karta cüzünüz nəyə çatır, göndərin, gətirib verəməm. Qardaşım Allah qardaşımızın balasına evlərini də görürsüz də. Başa düşürəm Allah məni inşallah hər şey yaxşı olacaq. İnşallah lap əli dolu gələr. Allah köməyin olsun. Vallah, yəni biz də gücümüz nəyə çatır, onunla gəl kömək edir. Mən sənə yəni bir həftəlik ərzağımı gətirdim. İnşallah deyərəm, çalışarıq, pul yığarıq, gətirib əlbəl pul da verərik. Uşaqların açıqda qalmağına biz icazə verməliyik. Allahın izni ilə. Allah sənin köməyin olsun. Canın salamat eləsin, ömür uzun eləsin. Daha odun da bir dəqiqə görsənim də, zülüm çəkirəm daha. Siz qaçın evə uşaqlar, gedin evə. Bunlar odun da, elə sübirgə yığıram, satıram. Məcburam bunlara baxın. 15 manata suyu al lan.
Biliriz ne lazımdır. Elə mən gedirəm, elə fəhləli edirəm. Sübürcə satıram edirəm. Uşaqlarımı qoymaram maz qalmağa. Ona görə Allah sizin köməyiniz olsun, ömrü uzun eləsin. Allah sənə ömür versin. Qardaş, indi gezsən elə belə yerdə işləyəndə fəhlənin pulunu kəsirlər. Vəziyyət çox pisdir, başa düşürəm. Heç kim sənin pulu və haqqını kəsə bilməz. Sən namazda da sənə dua eləyəcəm. Allah sənə can sağlığı versin, başa düşürəm. Allah qəbul etsin. Allah köməyiniz olsun. Əziz qardaşım, biz bunu gözümüzlə gördük. Bəli, bəli. Heç vaxt qoymarıq ki. Bəli. Axırıncı pulumuzu da çıxardıb verərik. Allah köməyiniz olsun. Allah ömrü uzun eləsin sənin. Mən getdim. Başa düşürəm sənin. Özündən məğayət ol, qadı olaram sənə. İnşallah narazı ol. Gör nə deyirəm. Gör qardaşın nə deyir. Başa düşürəm. Gör nə deyirəm. İnşallah sənə də pul yığacam, gətirib verəcəm sənə. Bir evin üçün, uşaqların üçün bir şey edərsən. Yaxşı qardaş. Allah köməyin olsun. Amin. Bir də bilən üzr istəyirəm. Bəli, durun bir dəqiqə. Allah köməyin. Qardaşım, bura yağış yağır içəri. İçəri buram da imkanım yoxdur. Sənə ev tikilməlidir qardaş. Ev də ha, imkan qaydasında mənə köməyə eləyin, bir də yaxşı olmalıdır. Vallah. İki otaq tikələr imkanı ilə Allah razı olsun səndə. Köməkli eləyər inşallah. Malım, heyvanım ola. Bir evə su axırı. Ha, evə fırama su axırı. Bunları da qardaşı zülümlə çəkdirmişəm. Allah sənin canını salam. Oldu qardaşım. Bəli, başıva dönərəm. Sən uşağın səsi gələməz. Başıva dönərəm, qurbanım sənə. Vəziyyəti gördünüz. Müsəlman qardaşlar, müsəlman bacılar. Yəni heç birimiz razı olmarıq ki, bu şəraitdə bizim qonşumuz, qohumumuz, uşağımız, bacımız, qardaşımız yaşasın. Yəni heç birimiz razı olmarıq. Ona görə də kömək eləmək lazımdır. Gücüm çatan qədəri ilə, əlimdən gələn qədəri ilə kömək elədim. Qalanı sizin öhdənizdədir. Mən də yenə də əlimdən gələn köməyi, yenə də yəni dəstək olacağam, yenə də kömək olacağam. Siz də qoyduğum karta hər əviz 1 manatdan köçürsəz, aparıb bu qardaşa təhvil verəcəyik. O kartdan, o puldan, o 1 manatdan özünə şəxsən, öz xeyrinə, özünə bir dənə çöp alan insan ən axırıncı insandır. Yəni, bunu da deyirəm ki, Allah şahid olsun ki, yəni Allah şahid olsun, siz də şahid olun ki, o pulların hamısı ehtiyac sahiblərinə gedir. Narahat olmayın o barədə. Mən insanlıq vəzifəmi, borcumu yerinə yetirdim, gücümü çatan qədər gətirib verdim, bir də işıqlandırmaq lazımdır, işıqlandırdım. Qalanı inşallah əl birliyinə kömək eləyərik. Yəni mən nə lazım olsa eləyəcəm. Siz də üstünüzə düşəni eləyin. Allah sizdən razı olsun. Allah millətimizə kömək olsun.